Amerika Cənubi Koreyaya 36 ədəd hərbi Apache helikopterinin satışına razılıq verib. Layihənin ümumi dəyəri 3,5 milyard dollardır. Növbəti mərhələdə yekun icazənin alınması üçün Konqresə müraciət ediləcək. Helikopterləri sursatla təmin etmək üçün Cənubi Koreya yüzlərlə raket almaq niyyətindədir. Onların arasında 456 ədəd Hellfire, 6 Capture təlim raketi və 152 ədəd Joint Air Ground raketi də var. Bundan əvvəl isə Cənubi Koreya Apache helikopterlərini 2013-cü ildə alıb.